En çok clean sheet yani quru oyun keçirən 5 qapıcı. 5-ci sırada 440 clean sheet ilə bütün zamanların en yaxşı qapıcılarından biri olan Edwin van der Sar var. Niderland efsanesi Juventus ve Manchester United gibi klubların şərəfini qoruyub və Çempionlar Liqasına daxil olmaqla bir çox kubok qaldırıb. 4-cü sırada San İlker ləqəbli tarixin en stabil performans göstərən qapıcılarından biri olan İlker Casillas var. İspaniya millisində və Real Madriddə əfsanələşən golciber 450-dən çox quru oyunla yadda qalıb. 3-cü sırada futbol və İtaliya tarixindən böyük qapıcılarından olan Gianluigi Buffon yer alır. O 1100-dən çox rəsmi maçda 500-dən çox quru oyun keçirib. Millisi ilə dünya çempionluğu, Juventusla isə saysız kuboklar qazanıb. İkinci sırada futbol tarixindən çox oyuna çıxan və hələ də 44 yaşı olmasına baxmayaraq komandası Fluminense'nin birincisi qapıcısı olan Fabio var. Əfsanəvi Braziliyalı kiper profesional karyerasında 1400-dən çox oyuna çıxıb və 510-dan çox quru oyun keçirib. Və nəhayət birinci sırada əminəm çoxunuzun tanımadığı Ray Clements yer alır. Mərhum İngilis əfsanəsi karyerasının böyük bir hissəsini Liverpool və Tottenham'da keçirib və 537 quru oyunla zirvədə tək başına yerini qoruyub saxlayıb. Bəs sizcə bu rekordlar nə vaxtsa qırıla bilərmi? Fikirlərinizi rəylərdə yazmağı unutmayın.